Salam. Salam Mövcüm. Zəhmət olun, sözünüzü təqdim edin. Vəkil müəllim Əliyev, 2 saylı laboratoriyanın aparıcı elmi işçisi, nüvə manqit rezonans spektroskopiyasında əsas işçilərdən sayılan bir rəfəd yoldaş. Bu yaxınlarda bizim institutlar konferansı için qadaşa zəhmət olun. Milli Elmlər Akademiyasının akademiki mərhum Bahadır Zeynalov, onun 100 iliyinə həsr olunmuş yubiley mərasimi yaxınlarda keçirilən demək yubiley tədbirləri çox yüksək səviyyədə keçirildi. Demək təqdim olunan materiallar, çıxışlar yüksək səviyyədə demək aparıldı. Və qulaq asdıqca biz olduqca demək o bəzi məsələlərin indi o vaxt görülən işlərin indiki zamanda da böyük əhəmiyyət kəsb etdiyinin şahidi olduq. Mərhum akademikin naftən turşuları sayəsində apardığı o klassik tədqiqatlar indi də gənc nəslin demək apardığı praktiki işlərdə öz böyük əhəmiyyətini indi də göstərir. Nasıl ya? Çok sağ olun, sağ olun, sağ olun. Siz de sağ olun. Allah razı olsun.